Katolik İdaresi. Göremeyle düzüşer kent şak müzik mektedinin 4. simşarkıda Yusuf ve Safura. Anastasiya edeceğimiz eser Yohan Sebastian Bach'ın 13 nömrəli kisəsli Amol İnvensiyası. Yohan Sebastian Bach 18. əsrdə yaşamış dahi Alman bəstəkar ve istedadlı musikçidir. Orqan ve klavir ifası kimi öz yaradıcılığından mühüm üslublardan istifadə edərək, əsasən polifonik yazılısını zənginləşdirərək ən yüksək səviyyə çatdırmışdır. Bir çox janrlara müraciət etməsinə baxmayaraq, onun klavir, yəni fortepiano əsərləri yaradılığında əhəmiyyətli bir hissəsini təşkil edir. Polifonianın atası sayılan Bach'ın simasında polifonian sənəti özünün ən böyük sənətkarını tapmışdır. Onun polifonik işi təkcə dərslik üçün yox, həm də konsert ifası üçün istifadə olunur. Şöp musiqi məktəblərində ən çox Bach'ın 15-2 səsli inversiya və 15-3 səsli inversiya simfoniya məcməsindən istifadə olunur. Bildiyimiz kimi polifonia yunan sözü olaraq çox səslik deməkdir. Bu üslubda hər səs bərabər hüquqlu, müstəqil və aydın olmalıdır. Mövzu yadda qalmaq üçün qısa, lakonik və ifadəli olmalıdır. Polifoniyada əsas inkişaf üsulu imitasiyadır. İmitasiya latınca təqlid deməkdir. Əks səda kimi müxtəlif səslərin əsas temanın təkrarıdır. Bir-birinin dalınca tema şərh olmalıdır və eyni zamanda imitasiyanı qabaqda şərh etmiş mövzu temanın musiqi axımı davam edərək əsas temaya kontrapunkt yaratmalıdır. Kontrapunkt tərcümədə bir səsin öbür səsə qarşılıq verilməsidir. Eyni zamanda ikinci yada daha çox səslərin sərbəst ifadəsi və inkişafıdır. Anotasiya edəcəyimiz əsər 13 nömrəli ki səsli amolda yazılmış invensiya polifonik üslubda verilib. 4-4 ölçüdə oynaq, zarafatlı, şən, allegro, gusto tempində yazılmış bu invensiya öz növbəsində 2 bölmədən ibarətdir. Birinci bölmə 1-ci xanədən 13-cü xanəyə qədər, 2-ci bölmə 14-cü xanədən 25-ci xanəyə qədər. Zəif bölmədən başlayan sinkopadan 16-lıqlardan açıq akordlu yarım xanəlik mövzu həmin xanədə aşağı hərəkət edən oktavalı imitasiya edir. Dayanmadan həmin mövzu ikinci imitasiyanı ikinci xanədə əmələ gətirir. Edən sekvensiya ilə 3-cü xanədən 6-cı xanəyə qədər C-dur tonallığını hazırlar. Yenidən 1-ci mövzunun aşağı registrdə səslənməsi 1-ci hissədəki 2-ci bölməni elan edir. Yenidən C-durda imitasiyalı alt və üst səsləri səslənməsi 9-cu xanədən 13-cü xanəyə qədər 1-ci mövzunun hərəkətinin davamıdır. İnversiya ikinci hissəsi 14-cü xanədən 25-ci xanəyə qədər yenə 2 bölmədir. 1-ci bölmə 14-cü xanədən 17-ci xanəyə qədər düzülmüş nanokordun aşağı hərəkət edən sekvensiyası. İmitasiyası və onun inkişafı 18-ci xanədən 25-ci xanəyə qədər. Mövzunun sonuncu səslənməsi 22-ci xanə invensiyanı tamamlayır. Haydn bu sonrada böyük zəngin musiqi işi qoyub getmişdir. Onun əlki sənatası bunun sübutudur. Haydn 1751-1809-cu illərdə yaşayıb yaratmışdır. Onun yaradılığı çox şaxəlidir. Burada operalar, xor əsərləri, simfonik əsərlər, instrumental yaradılığı ilə bağlıdır. Məhz bu sahə Haydnın dəyərini ümumdünya səviyyəsində yerini müəyyən edir. Haydnın musiqisində həyatsevərlik ruhu hökm sürür. Ümumiyyətlə aydınlığı və işıqlı şən obrazlar aləminə məxsus yer verir. Haydnın sedir sənatasının quruluşunda hissələrin təkrarlığı mühüm yer tutur. Bu da bu sanatanın xüsusi adı Sanata Partita Divertimento ilə bağlıdır. Sanata 17-18-ci əsrdə müəyyən bir mövzuya variasiyalardır. Mövzu çox vaxt rəqsvari xəsiyyətdir və süitə janrına yaxın olmalıdır.
Her gencedir sanatası, özünün gençliğiyle seçilir. Sanata sanata allegros formasında verilir. Birinci ise ekspozisyon, birinci haneden 17. haneye kadar. İkinci ise işleme, 18. haneden 29. haneye kadar. Üçüncü ise reprize, 30. haneden 45. haneye kadar. Birinci ise ekspozisyonda esas kimyosun mübahisi olur. Esas parti birinci haneden 7. haneye kadar dizilmiş akort sesleri ile irayla adımlayan bəzək işareleri ile, yani mardin ile bəzənən birinci mevzu sedurda seslenir. İkinci mevzu köməkçi partiya, zərif, incə, oynaq, şıltaq, yedur tanalığında. Başlaması ikinci ise işlemeni elan edir. Gemolda esas partiyi başlayıp demola amola gezinti eleyerek amolu təsdiq edir. 18. haneden 23. haneye kadar. Cedir əvəzleri bizdə esas partiyi amolda səslənir. Bu yalancı rep. Onun inkişafı amol, demol, demol, dedrin dəmlə təhsilə qurtarır. 30-cu xanədən 39-cu xanəyə qədər. Bu dəmlən tanhəlli dedrin tonikasının köməkçi mövzunu reprizdə həmin tanalıqda verilməsini hazırlayır. Köməkçi partiya 30-cu xanədən 9. haneden 43. haneye kadar. Azərbaycanda və onun hüdudlarında zəbdə geniş şöhrət qazanmışdır. Öz dövrünün qabaqçı mədəniyyət xəzinəsinə böyük töhfələr vermiş sənətkar bütün dünyada məşhurdur. Onun əsərləri həmişə aktualdır. O öz əsərlərində geniş problemlərə müraciət etsə də, onun diqqət mərkəzində insan taleyi, insan uğrunu mübarizə, insanların mənəvi aləmi və fikirləri durur. Həmin bu obrazda 1951-1963-cü illər arasında müxtəlif illərdə Qarqareyev tərəfindən fortepian üçün bəstələnmiş 24 prelüdlər görmək olar. Bu prelüdlərin sayı 24 olaraq 4 dəftərə hər birini 6 prelüd olmaqla bölünür. Prelüdlərin yazılması bir çox iri həcmli əsərlərin bir araya gəlməsi ilə bağlıdır. Bu da bəstəkara imkan verirdi ki, bu silsilə prelüdlərində axtarışlar etsin. Demək olar Qarqareyev bu prelüdləri yaradıcılıq əməkxanası laboratoriyası kimi istifadə edir. Bu portların hər birində yeni əhval ruhiyyə, yeni poetik obraz təsvir olunur. Təhlil etdiyimiz 7 nömrəli prelüd təbiətə əks edən pastoral miniatür şəklində verilir. 8-6 ölçüdə moderato tempində ağırda səslənən bu prelüd lirik, sakin, dinç, ətraf təbiət mühitini nümayiş edir. 1-ci xanədən 26-cı xanəyə qədər lokonik və yığcan bir lövhədir. Reprizi kilsəli formada verilir. 1-ci kilsə yavaş tipdə, piyanoda, üçlüklərlə düzülmüş, gözəl mahnıvari, eyni tipli melodiya əsər boyu səslənir. Qarqareyevə məxsus olan qamafon və polifonik toxuma əsər boyu bu mövzunu müşahidə edir.
Birinci haneden 13. haneye kadar hane hacı ile başlanarak bir mevzulu, bir tanallı, geri kvadratlı, proporsiyalı, simetriyalı, 6 hane üstü 6 hane sadece dev formasında verilir. Birinci cümle birinci haneden 7. haneye kadar, ikinci cümle 7. haneden 13. haneye kadar mahnubari tebe tekerisinin devamıdır. Birinci cümle A, ikinci cümleyi B kimi qeyd edək. Reprizlik kişisel formanın orta hissəsi 14. haneden 21. haneye kadar, demoldə səslənir 16. haneden 17. haneye kadar, 16. haneden 17. haneye kadar keçid yolu ilə diğer üstüne keçir. 18. 19. haneler yeniden enharmonik yoluyla aldıra kaydır. Burada qara-qara ilə məxsus olan lat harmonik axtarışlar nümayiş olunur. A-dur, fismol, destur, dedur, a-dur sekvensiyalı hərəkətdə. Reprizlik kişisel formalının reprizası 21-ci xanədən 26-cı xanəyə qədər birinci hissədəki ikinci cümlənin təkrarıdır. Bu hissə bir qədər dinamikləşmişdir. Ustalıqla bəstəkar bu cümləni orta hissədən götürmüş polifonik kontrapunkt toxumada bağlayır. 22-ci xanədən 24-cü xanəyə qədər. Ümumiyyətlə, bu formalı belə təsvir etmək olar. Ümumiyyətlə, bu formalı belə təsvir etmək olar. Birinci cümlə A, ikinci cümlə B, birinci dövr. Orta hissə C, B, C, repriza, kontrapunkt, ikinci dövr adlandırmaq olar.